Tədbir iştirakçıları əvvəlcə Cəlləbat rayonunda Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edirlər. Sonra fondun nümayəndələri Cəlləbat rayonunda əlilər üçün tikilmiş yaşayış binasında aparılan yenidən qurma işləri ilə tanış oldular. Azərbaycanın birinci vitse-prezidentinin köməkçisi Heydər Əliyev fondunun icraçı direktoru Anar Ələkbərov, əlilər üçün tikilən yaşayış binasının Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın tapşırığı ilə əsaslı təmirinə başlandığını bildirdi. O, binada aparılan işlərin qısa zamanda başa çatdırılacağını dedi. Sonra Cəlləbat rayon Heydər Əliyev mərkəzində gənclərlə görüş keçirildi. Anar Ələkbərov Heydər Əliyev fondunun hər zaman gənclərə müxtəlif layihələr çərçivəsində dəstək verdiyini qeyd etdi. O, fondun regional inkişaf ictimai birliyinin fəaliyyəti və qurumun həyata keçirdiyi layihələrdə gənclərin rolu barədə də danışdı. Dedi ki, Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə yaradılan regional inkişaf ictimai birliyinin əsas məqsədi ölkəmizin ictimai-siyasi, sosial-mədəni həyatında vətəndaş cəmiyyəti quruculuğunda daha fəal layihələr həyata keçirmək, aparılan islahatlara, o cümlədən dövlət tərəfindən regionların inkişafı istiqamətində həyata keçirilən tədbirlərə geniş dəstək göstərməkdir. Görüşdə iştirak edən gənclər Cəlləbatda Muğam mərkəzi və gənclərin asilə vaxtlarının səmərəli təşkili üçün gənclər mərkəzinin yaradılması təklifi ilə çıxış etdilər. Anar Ələkbərov Heydər Əliyev fondunun dəstəyi ilə Muğam müsabiqələrinin təşkil edildiyini bildirərək, istedadlı gənclərin həm bu, həm də rəssamlıq, heykəltaraşlıq və incəsənətin digər növləri üzrə layihələrdə fəal iştirak etməyə, gənclərə maraqlı və region üçün vacib olan ideyalar ətrafında birləşməyə çağırdı. Diqqətə çatdırıldı ki, əhali ilə daha sıx ünsiyyətdə olmaq məqsədi ilə regional inkişaf ictimai birliyinin regional nümayəndəlikləri yaradılıb. Hazırda regional inkişaf ictimai birliyinin Dağlıq Şirvan, Quba Xaçmaz, Lənkəran, Aran 1, Aran 2, Şəki Zaqatala, Gəncə Qazax və Yuxarı Qarabağ regionlarında nümayəndəlikləri fəaliyyət göstərir. Cəlləbat rayonu Lənkəran regional nümayəndəliyinə daxildir. Nümayəndəlik Lənkəran şəhərindəki Heydər Əliyev mərkəzində fəaliyyət göstərir. Anar Ələkbərov regional inkişaf ictimai birliyinin fəaliyyətində yaxından iştirak edən könüllü gənclərin rolunu xüsusi vurğuladı. Könüllülərin idman tədbirləri, marafonlar, xeyri aksiyaları, ekologiya və digər sahələr üzrə layihələrdə yaxından iştirakı təqdirə layiqdir. Könüllülərin bir sıra təşəbbüslərə qoşulması isə artıq müsbət nəticələr verməkdədir. Regional İnkişaf İctimai Birliyinin Heydər Əliyev Fondunun uğurlu layihələrindən biri olduğunu deyən görüş iştirakçıları gənclərin təşkilat ətrafında könüllü kimi birləşməyə böyük həvəs göstərdiklərini bildirdilər. Sonra fond nümayəndələri Cəlləbat Heydər Əliyev mərkəzində fiziki imkanları məhdud və istedadlı uşaqların əl işləri ilə tanış oldular, istedadlı yeniyetmələrin çıxışlarına baxdılar. Onlara fond adından hədiyyələr təqdim edildi. Heydər Əliyev fondunun nümayəndələri Cəlləbat Olimpiya İdman kompleksində doldular. Fond tərəfindən kompleksə idman qurğuları və avadanlıq hədiyyə edilib. Qeyd olundu ki, gənclərin hər tərəfli inkişafına diqqətlə yanaşan Heydər Əliyev fondu uşaq və yeniyetmələrdə idmana maraq aşılamaq, onların sağlam ruhda tərbiyə edilməsi istiqamətində müxtəlif layihələr həyata keçirir. Anar Ələkbərov dedi ki, 2 ildir fondun təşəbbüsü ilə Bakıda marafon keçirilir. Bununla yanaşı bu il Gəncədə də marafon təşkil olunub və uğurlu keçib. Bildirdi ki, idmançılara dövlət qayğısı ilə yanaşı idman komplekslərinin maddi-texniki bazasını möhkəmləndirməsi istiqamətində də mühüm işlər həyata keçirilir. İdmançılara görüşdə çıxış edən Kyokushin karate idman növü üzrə 4 dəfə Avropa və 1 dəfə dünya çempionu Səlahət Həsənov idmana böyük diqqət və qayğı nəticəsində idmançılarımızın nailiyyətlərinin ildən ilə artdığını bildirdi. Digər idmançılar bundan sonra da Azərbaycanın bayrağını müxtəlif idman yarışlarında yüksəklərə qaldıracaqlarını dedilər. Ramin Qurban, Fərəc Babay, Zaur Dadaşov, Ruslan Həsənov xəbərlər.